Sara Təslim yaşıtlarından daha erkən böyüməli olub. Onun 15 yaşı olanda atası onu 28 yaşlı şəxslə evləndirib. My dad had become involved. Mənim atam kulta bənzər və İslam dinindən kənar bir qrupla əlaqəli idi. Onun fikrincə, qızın rolu yalnız kiminsə həyat yoldaşı və ana olmaqdır. A girl that you would just, you know, be a wife and a mom. Öz kimliyini qorumaq üçün bu addan istifadə edən Təslim, o adamla kəbin kəsdirib ailəsindən uzaqlaşdırıldığını söyləyir. We left the country, went back to where he was originally from. Biz ölkəni tərk edib əslən olduğumuz ölkəyə qayıtmalı olduq. Mənim 15 yaşım və 6 aylıq hamilə olanda biz geri dönüb Reno şəhərində rəsmi nikaha girdik. Mən çox depressiyada idim. Öz yaşıtlarımı məktəbə gedən görəndə mən də onlardan biri olmaq istədiyimi düşünürdüm. And thinking, you know, I want to be one of those kids. Təslimin başına gələnlər ABŞ-da yeganə hal deyil. Siyahi Alma Bürosunun Amerika Birliyi sorğusunun verdiyi məlumata görə 2010-cu ildən 2014-cü ilə qədər 15-17 yaşlar arası ABŞ uşaqlarının təxminən 78 mini evli olub. It's a problem because they are less likely. Orta məktəbi bitirmək ehtimalı az olduğu üçün bu böyük problemdir. 31% yetkinlik yaşına ehtiyac içərisində yaşamaq ehtimalı və qızlar üçün erkən yaşlarda doğuş sağlamlıqlarına və körpələrinə təhlükə doğurur. Məlumatlar həmçinin ABŞ-ın digər ölkələrdən fərqli olan uşaq nikahının başqa bir aspektini də göstərir. Oğlanlar da çox cavan ikən ailə qururlar. Araşdırma Amerikalı, Hindli və Çin əsilli uşaqların çoxunun evli olduğunu göstərir. İmmigrant uşaqlar ABŞ-da doğulmuş uşaqlardan daha çox evli olur. This is not unique to any one religion. There are child marriages. Bu heç bir dində yoxdur. Bütün etnik qrup, ölkə və ya millətlərdə uşaq nikahları var. Lakin Latin Amerikası ölkələrindən, Yaxın Şərqdən və Şərqi Asiyadan gələn ailələrin uşaqları arasında bu göstərici daha yüksəkdir. Bu göstəricilər valideynləri ABŞ-da doğulanlar arasında da məqbul səviyyədə xeyli yüksəkdir. The children whose parents were born here in the United States still have far higher rates than would be acceptable. Təslimin həyat yoldaşından boşanmamışdan öncə iki uşağı olub. Mən özümü həqiqətən qarət olunmuş hiss edirdim. Təhsilimin oğurlandığını hiss etdim və bugünə qədər təhsilimi geri almaq üçün mübarizə aparıram. 37 yaşı olan Təslimin uşaqları artıq böyüyüb və o yenidən ailə qurub. Lakin bu nöqtəyə gəlmək asan olmayıb. There's really no way. Azadlıq alındıqdan sonra heç kim yenidən tam ola və ya tamamilə bərpa oluna bilməz. Tədqiqatçılar ümid bəsləyirlər ki, qurbanların hekayələri ictimaiyyətə erkən evlənmənin fəsadlarını anlamağa kömək edəcək.